Avtomobil nəqliyyatı ilə beynəlxalq daşımaların həyata keçirilməsi üçün istifadə olunan birdəfəlik icazə blanklarının verilməsi proseduru dəyişir. Bununla bağlı Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası arasında əməkdaşlıq memorandumu imzalanıb. Bundan sonra çoxtərəfli illik və qısa müddətli icazələri olan tələbatın müəyyən edilməsi və yerli avtodaşıyıcılar arasında bölgünün yeni mexanizminin formalaşdırılmasını bu qurum icra edəcək. Avtomobil nəqliyyatı ilə beynəlxalq daşımalara icazə blanklarının verilməsi proseduru sadələşdirilib. Məqsəd, milli daşıyıcılar arasında icazə blanklarının bölgüsünün tam şəffaf həyata keçirilməsidir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi ilə Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası arasında imzalanan yeni əməkdaşlıq memorandumuna əsasən, bundan sonra icazə blanklarının daşıyıcılar arasında bölüşdürülməsini ABADA tənzimləyəcək. Bu, bazarı stimullaşdıracaq, sahibkarlığı stimullaşdıracaq. Və bir tərəfdən milli daşıyıcılara beynəlxalq bazara çıxış daha rahat olacaq. O çıxış tənzimlənəcək. İcazə blankları ölkələrarası iqtisadi, siyasi əlaqələrdən və daşımaların həcmindən asılı olaraq kvota əsasında müəyyən olunur. ABADA bütün milli daşıyıcıların birləşdiyi qurum olduğundan yeni razılaşma ilə sahibkarların maraqlarını daha yaxşı müdafiə etmə imkanı qazanacaq. Bu, eyni zamanda insarçılığın qarşısını almağa, daşıyıcıların və sürücülərin peşəkar keyfiyyətlərinin artırılmasına da xidmət edəcək. Bütün maraqlı tərəflər qərar vermə prosesində müəyyən formada təmsil olunacaqlar. ABADA eyni zamanda böyük tarixə malikdir Azərbaycanda və təbii ki, daşıyıcıların həm maraqlarını, həm mövqeylərini gözəl bilir və bazarı da yaxşı tanıyır. İcazə blankları ölkələr arasındakı razılığa əsasən daşımaların həcminə uyğun müəyyən olunan və beynəlxalq daşımaların icrası üçün tətbiq edilən sənəd növüdür. Blank qarşılıqlı razılığa əsasən eyni sayda mübadilə edilir. Yük daşımanı icra edən sürücü məhz icazə blankları vasitəsilə məhsulları ya öz ölkəsinə, ya üçüncü ölkəyə, ya da təhvil aldığı ölkədə daşıma izni əldə edir. Nailə Səhnova, Əjdər İbrahimov, ATV Xəbər.